Tovuz rayonunda fəaliyyət göstərən mağaza bir həftə ərzində 2 dəfə yarılıb. Hadisə rayonun Mirzə Fətəli Axundzadə küçəsində qeydə alınıb. Rayon sakini Lalə Ələkbərovanın icarəyə götürdüyü mağazadan əsasən tütün məmulatları, spirtli və enerji içkiləri, danışıq kartları və s. oğurlanıb. Bildirək ki, bu mağaza bir həftə içərisində ikinci dəfədir yarılır. Birinci hadisə zamanı isə burada 1500 manat oğurlanıb. Daha bir oğurluq hadisəsi isə rayonun Abulbəyli kəndində Validə İsayevaya məxsus dəftərxanada baş verib. Buradan isə bahalı saatlar, məktəb ləvazimatları və alışqanlar oğurlanıb. Hadisə yerinə Tovuz rayon polis idarəsinin əməkdaşları cəlb olunub, araşdırma başlanılıb. Bax, biz gəldik, 7-yə qalmış 10 dəqiqə. Gəldik, gördük, uşağımla gəldim qızımla. Qızımla gəldim, maşınına düşdüm, oraya çatanda qızım dedi ki, ay mama, gene qıfıl qırılıb. Dedim, ola bilməz. Dedi, valla, hə. Bax, bu hadisə də nətər oldu. Bax, bu qıfıl, bax, beləcə keçirliydi, qırılı vəziyyətdə, bax, beləcə. Bu birisi qapının qıfılı da beləcə burdacaq. Burdacaq. O birisi qıfıl, hanı Ayşə, onu da bərgəti. Bax, burdacaq, taxılı beləcə vəziyyətdə. Biz də əlzat vurmadıq, heçinə. Qıraqda durdum, telefonu əlmə aldım, 102 beləcə. Bax, beləcə. Bax, bu sigaret bitirin, bax, beləcə nə, qoğurdular, beləcə nə. Bax, bax, bu vəziyyətdəydi. Sigaretləri götürüb aparmışdılar, hamısını. Bax, burada nə var sigaretin hamısını təzəcə düzəltmişdi, özü də qoca dayı düzəltmişdi. Bax, keçən həftə uğranan hadisə bu ağ qutunun içindən bir 50 qəpiklik pul idi. Bax, bunun içi dolu 50 qəpiklik pul idi. Bax, bunu buradan aparırlar. Bu həftə bundan burada yox idi. Bu həftə də bax, buruyu qırıblar, aptekaya götürüblər. Buruyu açıblar, təmiz. Açıblar, təmiz. Eləcə dağıtmışlar. Heç nə götürməmişlər, yox idi. Bax, təmiz qırmışdılar. Aptekaya salıb, bax, buradan çıxardıb qırıblar. Çünki buraya bağlayıb getmişdim. Keçən həftə aparanda bununla qəpiklər aparmışdım. Bunun içində heç nə qoymamışdım. Ələkbərov Lalə, İslam qızı Donlar Quşudan gəlmişəm. Buranı icraya götürməyə 150 manat ayda arenda verirəm. Yəni, götdüyüm insan da yəni, çox gözəl insandır. Adı Kənandır. Rəhmətli Çinaysın doktorunun oğludur. Kənandır adı da. Yəni, çox gözəl insandır, çox gözəl ailədir. Yəni, onların mağa qarşı bir dənə bir səhvliyi, pisliyi olmayıb. Nə də mənim onlara. Hamısına da hörmətlə yanaşıram. Buradakı işdə, yəni, işləyirəm burada, yəni, öz tükümün üstə dolanan insanam, heç kimli işim olmur, heç kimlə də qəsdi qərəzliyim yoxdur. Sadəcə olaraq, bununla ikinci dəfədir mənim hadisə başıma gəlib. Keçən həftə gələn hadisə unamadım. Qapını açdım, çəri girdim. Çəri girəndə gördüm ki, yəni siqaretim yoxdur, qəpiklərim yoxdur. Kassa sürmamda bir 30-40 manat əlavə pul qoyuram axşamdan, manatlıq 5-lik qoyuram. Onlar yoxdur, bankada qəpiklərim yoxdur. Uşaq 350 manatlıq 50 qəpiklik yamışdı. Onlar yoxdur. Yəni hamısı gedibdi sürmədə. İndi bu həftə, bu dəfə gələndə, bir həftəsidir də bu haqqı səhv gən olub başıma. Bu həftə gələndə sabah saat 7-10 dəqiqə qalmış, həm işə eyni vaxta gəlirim. 7-10 dəqiqə qalmış gəldim, gördüm. Yəni maqazinim yenə eyni qaydadadır. Qıfılın 2 dənəsi də qırıqdır çöldə. Bax belə başıma bu işlər gəldi. Mən də unamadım ki, dedim, yox, aparmadı deyim. Tezcənə də telefonu əlimə aldım, 102-yə müraciət elədim ki, yəni mənim bununla ikinci dəfədir. Yəni maqazinimi yarayırlar. O da dedi ki, əl zad vurmuyuz ki, dedim, yox, heç nəyə əl vurmamışam, qıraqdanca durdum eləcənə, yəni sizi yığdım, ay xanım, bax, haqqəsəb bu oldu. İndi də mən də 102 də polisləri çağırdı, 102 polisi çağırandan sonra gəldi bura. Bura gələndən sonra gəldi, çəkiliş elədilər, çər girəndə elə bir semişqa vitrini, Mr. Tum'un vitrini, bax, bu qapının arxasına qoyuram gedəndən sonra, qapılar zad bağlayandan sonra, hamısını ora qoyuram. Gələndə gördüm, yəni onların gözün qavanda oldu, polislərin, müstəqilinin hamısının yanında oldu. Beləcə, bax, bu qapı açıq idi, bu vəziyyətdə semişqa da belə vitrin dağılmışdı, sigaretin vitrini, qavaq vitrin doluydu. O vitrindəki sigaretlərin hamısını daşıyıb götürmüşdülər. O üzdə də hərəsindən bircə dənə, elə bir dənə sigaret qoymuşdum qiymətlərinə görə ki, yəni onun səhər-səhər gələndə sigaretlərin hamısını yığıb evə aparıb, evdən gətirirəm mən. O vəziyyətə salıblar məni. Yəni mən bir gündə nə qədər qazancım, yəni bu neçə ayda qazancım, xeyrim var isə hamısı bununla getdi. Xahiş edirəm mənim oğurlarımı tezcənə tapsınlar. Ümumiyyətlə qədər ziyan dəyən? Birinci səfər dəyən 1600 manat
ziyan dəyirmişdi. İndi də hesablamamışıq. Yəni yazdıq, vitrində vitri yaraqlarımı aparıblar, yenə eyni qaydada siqaretimi aparıblar. Yəni biz onlara aparıblar. Xaladelnikin ayağında qov var, bax o içilən enerji onlara aparıblar. Bax bu qədər. Hardasa bir 200-300 manat maziyan vuruflar gene eyni qaydada. İndi hələ hesablamamışıq. Bəlkə də çox vuruflar. Hələ dəqiq hesablamamışıq.